Değerli Aztürk TV izleyicileri, en son haberlerden ile en birinci haberdar olmak istəyirsinizsə, kanalımızı izlemeyi, abone olmağı ve paylaşmağı unutmayın. Türkiye Respublikasında Fethullah Gülen operasyonunda Azerbaycanlı iş adamı Mübariz Mənsimovun da həbs olunduğu haberini vermişdi. Bugün isə Azerbaycanlı iş adamından yeni bir haber paylaşılıb. Konkret azı istinadən xəbər veririk ki, Türkiyədə həbs olunan və İstanbul'un 27-ci Ağır Cəza Məhkəməsində barəsində hüküm çıxarılan Azərbaycanlı iş adamı Mübariz Mənsimovla bağlı mühüm qərar verilib. Konkret az xəbər verib ki, iş adamı martın 5-də azadlığa çıxacaq. Biz də Azərbaycan vətəndaşları olaraq və Aztürk TV olaraq ümid edirik ki, Azərbaycanlı həmvətənlərimizi qonşu ölkədə, yad ölkədə olduqlarını hiss etdirməyən mübariz qardaşımız tezilə azadlığa çıxar və yenidən öz dəstəyini xalqımızın üzərində göstərər.